Siyasətdə söyüşlə, təhqirlə, şərböhtanla mübarizə istər hüquqi, istər dini, istər mental baxımdan qəbul edilməzdir. Milli Cəbhə Partiyasının hüquq şöbəsinin müdiri, hüquqşünas Vüqar Dadaşov bildirib ki, belə hallar hüquqi məsuliyyət yaradır. Söyüş və təhqirə yol vermiş şəxslər barəsində hüquqi məsuliyyət müəyyən olunmuşdur. Bu, bizim Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 147-148-ci maddələrdə öz əksini tapmışdır və həmin maddələrə müvafiq olaraq 1000 manatdan 2000 manata qədər cərimə və 3 ilə qədər azadlıqdan məhrum etmə ilə həmin qanun pozuntusuna yol vermiş şəxslər cəzalandırırlar. Bundan da əlavə onu da qeyd etmək lazımdır ki, ümumiyyətlə Azərbaycanda xalqımızın mentalitetinə uyğun olaraq həm dini baxımdan söyüş və təhqirlər yol verilməzdir. Kimsənin ailə məsələsinə müdaxilə həmçinin yol verilməzdir. Ona görə də cəmiyyətimizi söyüş və təhqirdən uzaq olmağa çağırırıq. Milli Cəbhə Partiyası sədrinin dini işlər üzrə müavini ilahiyyatçı Tural İrfan da vurğulayıb ki, ümumiyyətlə istənilən mübarizədə həmçinin siyasətdə söyüş, təhqir yol verilməzdir. İslam Peyğəmbəri də buyurur ki, haqq ədalətə çatmaqdan ötürü batil vasitələrdən istifadə etməyin. Yəni, insan siyasətdə və yaxud da digər məqsədləri üçün hədəfinə çatmaqdan ötürü əgər söyüşdən və təhqirdən istifadə edirsə, bu birinci növbədə əxlaqsızlıqdır, ikinci növbədə milli dəyərlərimizə, mənəvi dəyərlərimizə ziddir, dini cəhətdən günahdır və digər tərəfdən də cəmiyyət arasında ikrah doğuran bir məsələdir. Odur ki, mən tövsiyə edərdim ki, xüsusi olaraq da sosial şəbəkələrdə bu siyasi məsələlərə müdaxilə edən insanlar bu kimi məsələlərdən çəkinsinlər, təhqiri, söyüşü, xoşagəlməz ifadələrdən istifadə etməsinlər.